Qazaxıstanın paytaxtı Nur Sultan'da 2021 Dünya Yeni Mənalar Axtarışında mövzusunda 17-ci Avrasiya Media Forumu başlayıb. Bir illik fasilədən sonra onlayn formatda keçirilən tədbirdə Azərbaycan nümayəndə heyəti də iştirak edir. Forumun ilk günü dünyanın aparıcı mütəxəssislərinin praktiki ustad dərslərinə həsr olunub. Tədbir çərçivəsində türk dilli ölkələrin kütləvi informasiya vasitələri yeni reallıqda əməkdaşlığın inkişafı adlı dəyirmi masa təşkil ediblər. Tədbirin ikinci və üçüncü günlərini mövzuları isə dünya siyasəti və iqtisadiyyatı, media, ekologiya, təhsil və kulturologiya kimi sahələrə əhatə edəcək. Beynəlxalq mütəxəssislər pandemiyanın qlobal proseslərə və insanlar arası münasibətlərə təsiri, media və texnologiya sahələrindəki tendensiyalar, yeni ekoloji vəziyyətlə bağlı müzakirə aparacaqlar.